25 oktyabr 2022-ci il tarixini yaşayırıq və bu tarixi olan Səhər Çağı hal-hazırda canlı olaraq sizə təqdim olunur. Studiyamızın növbəti qonağını salamlamaq istəyirik. Bəli, xoş gəlmişsiniz deyirik. Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadəyə. Kənan müəllim, xoş gəlmiş. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Kənan müəllim, qarşıda bir çox planlarımız var. Azərbaycan artıq öz müstəqilliyini, daha doğrusu bütün ərazi bütövlüyünü bir daha ölkəyə, bütün dünyaya bəyan etdi. Və qarşımızda çox böyük planlar var. İstər Qarabağımız olsun, istər Azərbaycanın digər bölgələrində, gözəl yuşələrində olsun, Bakımızda, Gəncəmizdə, Şəkimizdə, digər bölgələrimizdə olsun turizmin inkişafı. Bax, sizin bir mütəxəssis kimi fikirlərinizi, proqnozlarınızı və belə deyək, məsləhətlərinizə ehtiyacımız var. Bax, bu mövzudur. Turizm bilirsiniz ki, pandemiya dövründə çox dərin bir böhran keçdi. Ən çox əziyyət çəkən sahə oldu. İndi bərpa dövrünü yaşayırıq. Artıq demək olar ki, 2019-cu il dünya və Azərbaycan turizmi üçün rekord ilə idi. Biz 2022-ci ildə həmən göstəricilərin təxminən 50%-nə yaxınlaşmışıq. Bilirsiniz ki, hələ də Azərbaycanda quru sərhədlər bağlıdır. Yəni ki, pandemiya qaydaları, karantin qaydaları hələ ki, sərhədlərin bağlı olmağına da gətirib çıxarıb. Azərbaycana ancaq turistlər hava yolu ilə səfərlər edə bilirlər. Dinamika çox, tendensiya çox müsbətdir. Bu yay demək olar ki, daxili turizmimizi bərpa etdik, rekord göstəricilərinə yaxınlaşdıq. Gəlmə turizmində əlbəttə ki, həmən nəticələri əldə etmək hələ tezdir, yəqin ki, növbəti il və yaxud da ki, 2 il bundan sonra 2019 bərpa olunacaq və ondan sonra daha da üstün rəqəmlər əldə etmək olacaq. Qonaqlarımız gələn həm ənənəvi bazarlardandır, həm də biz pandemiya məsələlərini dəyişkən bölgəmizdə dəyişkən siyasəti, geosiyasi məsələləri nəzərə tutaraq coğrafiyamızı genişləndirmişik. Bu il yeni, demək olar ki, yeni bazarlar açmışıq. Bu il ən intensiv istiqamətlərdən biri bizdə oldu. Misal üçün, Səudiyyə Ərəbistanı, Hindistan, Pakistan və s. İndi qış turizmi üçün biz üz tutmuşuq Avropaya. Çox intensiv olaraq, çox sıx qrafiklə tanıtım kampaniyası keçirdirik biz Avropa ölkələrində. Hədəf ölkələrimiz var orada. Daha çox Alman dilli ölkələrdə, ilk növbədə, Şərqi Avropa ölkələrindədir. Əlbəttə ki, ənənəvi olaraq bizim Avropada istiqamətlərimiz var. Bu həm də Almaniyadır, həm Böyük Britaniyadır və s. ki, turistləri daha çox Azərbaycana oradan cəlb edib. Biz düşünürük ki, bu qış bizim turizmimizin, bizim qonaqlarımızın böyük bir hissəsi Avropa ölkələrindən olacaq. Əlbəttə ki, ənənəvi bazarlarımızı da itirmirik. Bilirsiniz ki, ilk üçlükdə bizdə hər zaman Rusiya, Gürcüstan, İran, Türkiyə dörtlük hətta deyərdim. İlk dörtlüyümüzdə bu ölkələrdir. Digərlərdə qoşulurlar bizə. Bu illərdə, bu günlərdə Azərbaycan turizminin aparıcı, belə deyək, lokomotivi daxili turizmdir. Daxili turizmin göstəriciləri çox yüksəkdir. Çox. Əhalimiz Azərbaycanı elə bilin ki, yenidən kəşf edir. Kənan Bey, bir müdaxilə etmək istəyirəm, üzr istəyirəm, sözünüzə müdaxilə edim. Deməli, bu yaxınlarda hələ yayın sonlarında Səbinə ilə bitməmişdi. Ailəvi olaraq getmək istəyirdik. Zəng elədik, bir yaxın anidən oldu da bu səfər, belə deyək ki, yox, yer yoxdur, filan yeri istəyir, ürəyimiz yer yoxdur. Biz durduq, getdik cənub bölgəsinə, mən Lənkəran tərəfi çox sevirəm. Orada da istədiyimiz yerdə qala bilmədik, çünki gördük, həddindən artıq qonaqlar çoxdur. İndi zəng elədik, sağ olsunlar, tanıyırlar, biraz şərait, biraz köməkliyik, amma bu məni niyə sevindirdi? Yəni, əvvəlki illərə baxanda, yəni pandemiyadan öncəki illəri nəzərdə saxlasaq, açığı heç də belə deyildi. Biraz boşluqlar falan, amma bu dəfə tam gözəl şəkildə özdə uyğun qonaqların qarşılanması. Mən o gigiyenik qaydalara getdiyim istirahat mərkəzində çox fikir verirəm. Hətta adi bir, sıravi bir işçinin də qonaqla təması. Yəni, xaricdə ki, bunları görürük. İstərsəməz gəldik, Azərbaycanda da bunu tələb edirik bir haqlı olaraq.
Bu çok güzel seviyededir ve bir Azerbaycanlı için ben çok Reşat sevindim. Bu iki şeyin göstericisidir. Birincisi o göstericisidir. Aha bu neyin göstericisidir? Biz, biz Azerbaycanlılar hele de istirahatimizi planlaştıra bilmirik. Yani önce de biz emosyonal bir kararlar verir. Evet. Durun gidin. Ani olarak. Ani olarak. Hafta sonu. Hafta sonu da təqvimle gelir de. Hafta sonu gafil bir şey değil. Hafta sonu hafta sonudur. Yani ki gelir. Biz hele ki planlaştıra bilmirik. Ve bu gelecek, bu vaxtıyla gelecekti. Üzleştikçe böyle hallarla daha çok planlaştırılarımız olur ha, hele değil mi? Esasen harice gedende planlaştırırsınız. Yani ülke üzere planlaştırmak hele ki yok. Diğer taraftan ise elbette ki yay dövründe, şembe bazar günleri ve bayram günlerinde Azerbaycan regionlarında doğrudan da otellerde təxminən orta hesabla 70%'dan çok, bir çox hallarda 90%'a kadar yani yerler tutulurdu. Ama çok yüksek göstericiydi. İnanın səmiyyətim hafta içiydi. Yani ben ona göre de biraz rahat oldum ki o Türklerin bir təbiri var deyil. Bayram değil, seyran değil. Niye bu kadar qələbəlik? Ama tətil dövrü, ümumən tətil dövrüydü. Yani ki elbette ki yay çimərlik dövrü və sair. Azərbaycanda 15 iyun 15 sentyabra kadar sayılır. 15 sentyabr dərslər başlayır deyənə, həm də hava şəraiti dəyişir deyənə yay mövsümü bitmiş olur. Yani 15 sentyabra kadar ümumən tətillər, məzuniyyətlər dövrü olduğuna göre sıxlıq ümumən yüksək olur. Elbette. Ve yeri gelmişken qış turizmine biz kısaca toxunduq. İstəyirdim bu barədə bir balaca ətraflı danışaq. Qeyd etdiniz ki, məhz sizin təşkilat tərəfindən dünyada olan o Azərbaycana gətirmək istədiyimiz qış turizmi üçün, turistler üçün böyük işler görünür, təbliğat işleri devam edir bu öz yerində. Ama qeyd etmək lazımdır ki, bugün elə Azərbaycanın o qış turizmi üçün hazır olan ərazilərdə yüksək keyfiyyətlə insanlara xidmət edir desə yanılmarıq və günü gündən bu xidmətin yaxşılaşdırılması düşünürəm ki yerli turistlər kimi əcnəbi turistləri də cəlb eləyəcək. Əlbəttə fikrinizlə tam razıyam Səbinə xanım. Bilirsiniz indi bizdə Azərbaycanda 3 qış turizm kompleksi var. Yay qış turizm kompleksləridir. Amma daha çox əlbəttə ki onların populyarlaşması qışa təsadüf edir. Məsəl üçün misal gətirim nəyə görə yay deyirəm. Bu il Şahdağda, mesela Şahdağ kompleksinde yayda da yer tapmaq olmurdu aslında. Orada yeni üçüncü faza, tikinti fazası ve demeli yeniden qurma fazası mərhələsinde eğlenceler yaradılıb deyənə artık yayda da orada insanlar darıxmırlar. Ama ümumiyyətlə qışda ora gedəndə əcnəbləri de orada görürük. Qışda çok məmnundur. Yayda da orada çok edirlər. Əsasən də yaxın şərq ölkələrindən gələn qonaqlarımız və eynən Hindistan və Pakistan'dan gələn qonaqlarımızın sayı çox idi Şahdağda. Şahdağda Tufan Dağdı, bir də Naxçıvanda tikilmiş, yeni istifadəyə verilmiş, ötən istifadəyə verilmiş üçüncü kompleksimiz var ki, bunlar qış turizm deməli xidmətlərini təqdim edirlər. Amma əlbəttə ki, Azərbaycanda qışda tək bu deyil. Qışda elə turizm növləri var ki, bunlar mövsümsüzdür. Misal üçün, sağlamlıq turizmi ilə bağlı, qastro turizmi ilə bağlı və s. istiqamətlər var ki, yayı, qışı fərq etmir. Azərbaycana ona görə mədəni turizmdir, əlbəttə ki, və s. Azərbaycana ona görə qonaqlar gəlirlər. Tək, məsəl üçün, Şahdağa, Tufandağa görə gəlmirlər. Bunlara da görürlər, burada görə gəlirlər. Bizim indi, əlbəttə ki, biz bilirik ki, indi noyabr ayı qarşıdan gəlir. Noyabr ümumən aşağı mövsüm sayılır. Turizmdə, dünya turizmdə noyabr və növbəti aşağı mövsüm fevral sayılacaq. Dekabr, yanvar aylarında çoxlu turist görə biləcəyik. Biz düşünürük ki, ilin sonuna qədər artıq bizim 9 ay ərzində Azərbaycana gələn xarici qonaqlarımızın sayı 1 milyonu keçib. Təxminən 1 milyon 24 min insan Azərbaycana qonaq gəlib. Biz düşünürük ki, ilin sonuna qədər bu rəqəm 1 milyon 400 min, 1 milyon 500 minə çatacaq ki, bu da yenə də pandemiyadan əvvəlki rəqəmlərlə müqayisə etsək 50% təxminən az olacaq, amma ümid yeri daha çox olacaq ki, əlbəttə ki, artacaq. Hər halda turizm sənayimiz özü-özlüyündə bərpa olub, yəni ki, bundan öncə pandemiya dövründə itkilər var idisə, geriləmələr var idisə və s. İndi artıq yeni otellər də yenidən istifadəyə verilir, turizm şirkətləri də bərpa olunurlar, iş yerləri də bərpa olunur. Biz düşünürük ki, ümumən turizm sənayesi çox çevik bir sənayidir və tez bərpa olunan sənayidir və əlbəttə ki, biz müsbət dinamikanı davam etdirməyə ümidliyik və planlaşdırırıq. Elə Kənan bəy, bu müsbət dinamikanı elə paytaxt Bakımızda da
görmək olar. Zaman zaman küçələrdə elə iki mərtəbəli avtobuslar, turistlərin Bakının müxtəlif tarixi abidələri mi deyim, gəzməli, görməli yerləri deyim, ya fərqli milli mətbəxi olan belə deyək, obyektlərində deyim, qarşısında tez-tez görürük. Şəxsən bu bir vətəndaş kimi bizi çox sevindirir və bu gözəl duyğularla da istəyirik sizə təşəkkürümüzü bildirək. Çox sağ olun. Çox sağ olunuzu söyləyək. Bu çətin işlər. Verilişlərinizin birini salın qış komplekslərimizə. Şahdağa, Tufandağa və s. Sizdə elə bir dənə var ki, canlı çıxırsınız oradan. Sizdən də söz aldım. Bizdən həmişə təklif var. Təşəkkür edirik Kənan bəy. Mütləq biz də bu təklifi yerəcək heyət olaraq dəyərləndirəcəyik. Gözəl olar. Kənan bəyim, çox sağ olun. Minnətdarıq sizə ətraflı məlumata görə. Bax, belə bu xoş proqnozlara görə. Söhbətimizin sonunda mən istərdim, xatırladım ki, bu dəqiqələrdəki qonağımız Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə idi.